Hələ ki araşdıran mənim, öyrənəndə deyəcəm. Öyrənəndə deyəcəm, yox, öyrənib deməliydim. Deməli, Ayazdan bunu gizlədirdim. Subut da eləyə bilərəm, dediyiləm. Bu məsələni bir dəfəlik həlləmək lazımdır. Mən məsələ bildiyin kimi deyil. Gülşən sən yalan deyib. O pulu mənim üçün yox, ailənin atası üçün istəyib. Ofeliya, şükürlük elə bil. Reyhan, sən neynirsən orada? Ata Ocağı, 18 yanvar, saat 22-də, Xəzərdə.